Siqaretin tərkibində olan 10 təhlükəli maddə aşağıdakılardır. Nikotin, asıllıq yaradan və ürək-damar sisteminə zərər verən maddə. Tütün katranın tar, ağciyər xərçənginə səbəb olan kanserogen maddələr kompleksi. Karbon monoksid, qan hüceyrələrinə oksigenin daşınmasını əngəlləyir, ürək və ağciyər xəstəliklərinə səbəb olur. Formaldehid, kanserogen maddədir, tənəffüs yollarında qıcıqlanmaya səbəb olur. Aseton, güclü həlledicidir, tənəffüs yollarında qıcıqlanmaya səbəb olur. Arsenik, zəhərli və kanserogen təsir göstərən maddədir. Ammoniak, nikotinin beynə daha tez çatmasına kömək edir, tənəffüs yollarını qıcıqlandırır. Siyanit turşusu, çox zəhərlidir və ölümlə nəticələnə bilər. Polonium 210, radioaktiv maddədir və xərçəng riskini artırır. Benzol, kanserogen bir maddədir, leykemiya və digər xərçəng növlərinə səbəb ola bilər. Bu maddələr siqaret tüstüsündə mövcud olan çoxsaylı təhlükəli komponentlərin yalnız bir hissəsidir. Bu maddələr müxtəlif xəstəliklərin yaranmasına və siqaret çəkənlərin ümumi sağlamlıq vəziyyətinin pisləşməsinə səbəb olur.